Sentyabrın 13 gün orta saat 12. Bir radelerinde Rusya Sühmeramlı kontingentinin müvekkəti yerleştiği Azerbaycan arazisindeki gayri-qanuni ermeni silahlı desteleri tarafından ordumuzun Ağdam rayonu istiqamətindeki döyüş mövqeleri intensiv ateşe tutulub. Bu haqda Global Info Aza Azerbaycan Müdafiye Nazirliyindən bildirilib, bölmelerimiz tarafından zaruri tedbirler görülüb. Hərbi hava qüvvələrinin hava hücumundan müdafiə bölmələrində sutka boyu fasiləsiz olaraq xidmət aparılır, hava məkanımız daima izlənilir və müvafiq tədbirlər görülür. 2023-cü ilin hazırlıq planına əsasən, hərbi hava qüvvələrinin hava hücumundan müdafiə bölmələrində döyüş atışları icra olunub. Atış çalışmalarında döyüş heyətləri tərəfindən ildırım 8 derci erkanın start mövqeyinə çıxarılması və döyüş tədbiqini hazırlanması. Eləcə də şərti düşmən tərəfindən atılan ballistik raketin aşkar olunaraq məhv edilməsi üzrə tapşırıqlar uğurla yerinə yetirilib. Ermənistanla Azərbaycan arasında gərginlik yenidən pik həddə çatıb, bir çox ekspertlərin fikrincə növbəti hərbi əməliyyatların başlanması qaçılmazdır, bəziləri əməliyyatın Xankəndi uğrunda gedəcəyini iddia edir. Bununla bağlı sferə azı açıqlama verən siyasi şərhçi Kənan Novruzov fərqli senarinin də mümkünlüyündən söz açıb, müsahibimiz qeyd edib ki, hazırda Xankəndi və ətraf ərazilər müvəqqəti olaraq Rus sühməramlılarının nəzarəti altındadır və bu baxımdan, indiki məqamda biz hərbi gərginlikdən çəkinməliyik. Həmçinin ərazidə mülki erməni vətəndaşları var, bu məqamda ehtimal edilən hərbi əməliyyatlarda çətinliklərə səbəb ola bilər, görünən odur ki, rəsmi Bakı Xankəndi ilə bağlı məsələni siyasi yolla həll etməyə çalışır. Reinteqrasiya ilə bağlı təşəbbüslər də buna hesablanıb, ancaq bu, hərbi əməliyyatların başlanmaması demək deyil. Düşünürəm ki, ehtimal edilən döyüşlərin Qazax və Naxçıvandakı anklavlar uğrunda getməsi daha ağlabatandır, xüsusilə də Naxçıvan. Ekspert əlavə edib ki, regional ölkələrinin liderləri və digər rəsmiləri arasında intensiv təmaslar Naxçıvanla bağlı məsələnin yaxın zamanda həll olunacağı ehtimalını artırır. Türkiyənin Xarici İşlər Naziri Hakan Fidanın əvvəlcə Rusiyaya, ardınca İrana səfəri, Rəcəb Tayyib Erdoğanın həmkarı Vladimir Putinlə görüşməsi, ardınca Türkiyə Prezidentinin ölkə başçımız İlham Əliyev və Ermənistan Başnaziri Nikol Paşinyanla telefon danışığı onu deməyə əsas verir ki, bölgədə çox ciddi geosiyasi proseslər gedir. İran tərəfinin sərhəddəki hərbi hərəkətlənməsini də təsadüfi hesab etmirəm. Azərbaycanın əsas prioritetlərindən biri Zəngəzur dəhlizinin açılmasıdır. Naxçıvanla quru yolun bərpası bu istiqamətdə mühüm addım ola bilər. İstisna deyil ki, qeyd etdiyimiz məqamla bağlı siyasi müzakirələr də gedir. Bəlkə də artıq razılıq əldə edilib.